Hello everyone. Salam herkese. Bugünkü dersimiz yeni 6. sınıf dersliyindendir. Unit 2 Delicious Diversity Dadlı müxtəliflik. Unit Goals bölmənin məqsədləri. Yəni bu bölmə boyunca biz nələrə nail olacağıqsa öncədən bizə bildirir. Talk about food. Qidalar haqqında danış. Read about students' lunch times in two countries. İki ölkədə şagirdlərin yemək vaxtları haqqında oxu. Listen to a tweet cooking program. Televizorda yemək verilişini dinlə. Learn about how to have a healthy diet. Sağlam pəhrizi haqqında öyrən. Yəni sağlam pəhrizi necə etməliyik haqqında öyrən. Write a recipe. Resep yaz. Focus on the key competencies. Əsas bacarıqlara fokuslanın. Yəni biz bölmə boyunca bunları edəcəyik. Video. How many different types of bread are the video? Videoda hansı müxtəlif növdə çörəklər var? İkinci sualımız. Say two types of bread that you see. İki gördüyünüz çörək növü haqqında deyin. İlk öncə videoya baxaq, daha sonra cavablandıraq. Let's eat bread. Gəlin çörək yeyək. Ah, food. So many types, shapes, and colors. Qida müxtəlif rənglərdə, formalarda və müxtəlif növlərdə. So many things to eat. Aren't we? Çoxlu yeyə biləcəyimiz şeylər var. Sizcə biz şanslı deyilik? Lucky? Every country in the world has its own delicious food. Dünyadakı bütün ölkələrin özünə məxsus dadlı yeməkləri var. But some food is popular almost everywhere. Amma bəzi qidalar var ki, bütün ölkələrdə məşhurdur. Yəni hər yerdə məşhurdur. For example, bread. Let's look at how people make different types of bread in different parts of the world. Məsələn, çörək. Gəlin baxaq, dünyanın müxtəlif yerlərində insanlar çörəkləri necə hazırlayırlar. This is flatbread. Bu lavaşdır. Nazik çörək də deyə bilərsiniz. It's popular in many different countries. O, bir çox ölkələrdə tanınır, məşhurdur. Because it's easy to make and it's really delicious. Çünki onu hazırlamaq asandır və həqiqətən çox dadlıdır. These tortillas come from Central America. Bu tortillalar Mərkəzi Amerikadan gəlir. Yəni ilk dəfə orada hazırlanır mənasında. You use them for tacos or quesadillas. Siz onları tacos və ya quesadilla hazırlamaq üçün istifadə edə bilərsiniz. You can make delicious tortillas at home and you can buy them on the street. Siz evdə dadlı tortillalar və yaxud da ki çöldən ala bilərsiniz. In Turkey and Greece, people love pita bread or pita. Türkiyədə və Yunanistanda insanlar pidəni sevirlər. These round breads start small but get big in the oven. O, balaca formada olan çörəkdir və sobada böyüyür. Yəni şir mənasında. They are delicious with meat, salad or falafel. O, çörək, yəni həmin çörəkdən söhbət gedir, salat və ətlə daha dadlı olur. In Southeast Asia, people love these thin breads. Cənubi Asiyada insanlar nazik çörəkləri bəyənirlər. They're called paratha. Onu paraza adlandırırlar. You can eat them with butter or curries. Siz onu yağla yeyə bilərsiniz.
və yaxud da kürdlə də deyə bilərsiniz. This man in Myanmar is making paratha. Bu oğlan parazı hazırlayır və çox gözəl görünür. What type of bread do people eat in your country? Sənin ölkəndə hansı növ çörək yeyilir? Videonun birinci sualında videoda neçə ədəd çörək gördüyünüzü soruşur. 4 ədəd qeyd edirik. 4. İkinci sualında ən azı 2 növ çörək adı soruşur bizdən. Biz də burada 4 çörək gördüyümüzə görə siz ikisini də qeyd edə bilərsiniz, fərqi yoxdur. Flatbread, yastı çörək, yəni nazik çörək. Tortilla, fraza, pida. Fraza uşaqlar yağlı çörəkdir, pide də bildiyimiz pidədir. Yəni bu adlar qeyd olunmuşdur, siz ikisini də yaza bilərsiniz. Think, düşün. Where do you usually eat? Sən adətən harada yemək yeyirsən? İkinci sual. Give 3 reasons why people eat together. 3 səbəb söylə ki, niyə insanlar birlikdə yemək yeyirlər? Səbəbini təbii ki, hər kəs müxtəlif formada cavablandıracaq. Keçək növbəti səhifəyə. Vocabulary in context, mövzuya uyğun lüğət. Food, qida, ərzaq kimi tərcümə olunur. Exercise 1, tapşırıq 1. Read the school lunch menu. Məktəbin nahar menüsü haqqında oxuyun. Use the words in bold to write the names of the food in your notebook. Qara ilə yazılmış sözlərdən istifadə edərək qidaların adlarını dəftərinizə qeyd edin. Then listen, check and repeat. Daha sonra dinləyin, yoxlayın və təkrar edin. İlk öncə dinləməmizi dinləyək, daha sonra birlikdə tapşırığı yazaq. One, beans. 2, chicken. 3, rice. 4, carrot. 5, fish. 6, orange juice. 7, pineapple. 8, cheese. Bizə verilən sözlər sağ təfsirsi rahat olması üçün qeyd etmişəm. Carrot, yer kökü, cheese, pendir, bean, lobya, rice, düyün, pineapple, ananas, orange juice, portakal şirəsi, chicken, toyuq, cücə, fish, balıq, lunch, nahar. İndi isə gəlin sözləri rəqəmlərə uyğun formada qara ilə yazılmış sözləri yerləşdirək. Sizə rahat olması üçün qeyd etdim. İkinci boşluqda chicken, toyuq, 3-də rice, düyü, 4-də yer kökü, carrot, 5-də balıq, fish, 6-da portakal şirəsi, orange juice, 7-də ananas, pineapple, 8-də cheese, pendir sözlərini yerləşdiririk. Keçək növbəti səhifəyə. Exercise 2, tapşırıq 2. Copy the diagram in your notebook and complete the correct food and drink below. Diaqramı, yəni cədvəli dəftərinizdə çəkin və sözlərdən istifadə edərək sözləri düzgün formada yerləşdirin. Yəni uşaqlar, burada bizə verilən içəcək və qidalar var. Qidaları düzgün formada, adlarına uyğun formada yerləşdirəcəyik. Məsələn, birinci boşluğumuza fruit, meyvə verib, ikincizə vegetables, tərəvəz, dairy, süd məhsulları, drink, içəcək, carbohydrates, yəni lobya, karbohidratlar və protein, yəni ət məhsulları daxildir. İndi biz bu sözlərdən seçərək düzgün formada yerləşdirməliyik. Birinci, beans, lobya, bu təbii ki, karbohidrat olduğuna görə lobyanı bura qeyd ediblər. Daha sonra carrot, yer köküdür, tərəvəzdir, vegetables yerinə qeyd edəcəyik. Dairy, süd məhsullarını olacaq cheese,
yəni pendir. Daha sonra bizə chicken gəlir, yəni cücə. Bu olacaq protein. Fish də eyni zamanda protein yerinə daxil olacaq, çünki balıqdır. Orange juice, portağal şirəsi içəcəklər sırasına drink əlavə edəcəyik. Pineapple, ananas meyvə olduğuna görə fruit. Rice düyü olduğuna görə karbohidratları əlavə edəcəyik. Beləliklə bu formada yerləşdiririk. Pineapple, carrot, cheese, orange juice, rice, fish and chicken. Daha sonra üçüncü tapşırığa baxırıq. Listen to the conversations and write the correct images A or B in your notebook. Dinləməni, yəni söhbəti dinləyin və doğru şəkli A və yaxud da B şəklini dəftərinizə qeyd edin. Yəni uşağa dinləmədə yemək təsviri olacaq. Siz o yeməyin A yoxsa B variantına uyğun olduğunu seçəcəksiniz. Əgər yeməkdə A variantından, yəni A-dan bəhs olunursa, siz A-da olan şəkli işarə edəcəksiniz. Əgər B-də olan yeməkdən bəhs edirsə, B-ni, yəni iki variantdan birini seçəcəksiniz. Burada biz 8 şəkil görürük, amma sadəcə 4-ünü seçəcəyik. Ona görə dinləməni dinləyək. 1. Do you like rice and beans, Matt? Yes, I love them. I eat rice and beans every day. Me too. They're my favorite food. Bu zaman biz rice and beans, yəni düyü və lobyadan bəhs olunduğuna görə A variantını seçəcəyik. Daha sonra ikinci dinləməni dinləyək. 2. What are you drinking, Julia? Is that orange juice? No, it's pineapple juice. Delicious. I like pineapple juice. Və ikinci dinləmədə portağal yoxsa ananas şirəsi olduğunu səvuş olur və o zaman pineapple, yəni ananas şirəsi olduğu bildirilir. 3. Can I have the beans with cheese, please? Beans with chicken? No, beans with cheese, please. Sure. Və üçüncü dinləməmizdə beans and cheese, yəni lobyalı pendir və ya pendirli lobya da demək olar. Bu zaman B variantını işarə edəcəyik. 4. And this is Saba Sushi. Sabazushi. Is that chicken? No, this is fish and this is rice. It's delicious. Try it. Oh, okay. Yum. Və burada da E variantını işarə edirik, çünki düyü ilə balıqdan bəhs olunur. Hətta yemək xidmət edən şəxs soruşur ki, düyü ilə cücə, deyir xeyir, düyü ilə balıqdır. Bu zaman biz E variantını işarə edirik. Beləliklə 1-də A, 2-də B, 3-də B, 4-də A variantlarını işarə edirik. Keçək növbəti tapşırığımıza. Use it. İstifadə et. Exercise 4. Tapşırıq 4. Work in pairs. Cötlərlə işləyin. Ask and answer the questions. Sual verin və cavablandırın. What do you like to eat and drink? Nə yeyib içməyi sevirsiniz? Copy the diagram in your notebook and complete. Diaqramı dəftərinizə köçürdün və tamamlayın. I like mənim sevdiyim. We both like bizim hər ikimizin sevdiyi. My classmate likes mənim sinif yoldaşımın sevdiyi. Yəni birinci tərəfə yaza bilərsiniz ki, mən xoşlayıram yer kökü və yaxud da ki, hər hansı bir yemək adını qeyd edə bilərsiniz. Sağ tərəfdə mavi xana içərisində sırf sinif yoldaşınızın xoşladığı və ikinizin də sevdiyi bir qida ola bilər ki, bunu da orta xanada qeyd edə bilərsiniz. Sizə rahat olması üçün qeyd edirəm. Bunu nümunə olaraq qeyd etmişəm, amma siz təbii ki, fərqli qidalarda qeyd edə bilərsiniz. I like fish, mən balıq sevirəm. My classmate likes chicken, mənim sinif yoldaşım balıq sevir. We both like orange juice, bizim hər ikimiz portağal şirəsi sevirik. Yəni bu formada da qeyd edə bilərsiniz.
Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, mütləq rəy bölməsində qeyd edin. Videonu bəyənib abunə olmağı da unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənədək.